Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlərim mən çox gözəl, çox ləzzətli kartof bulusu hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 5 ədəd kartofu rəndələyirəm. Kartofu rəndələyib bitirdim. İndi isə 300 qram Holland pendirini rəndələyirəm. Holland pendirini də rəndələdikdən sonra 1 ədəd soğanı xırda kub şəkildə doğrayıram. Soğanları da doğrayıb bitirdim. 1 ədəd yaşıl, 1 ədəd qırmızı şirin biberi xırda kub şəklində doğrayıram. Artıq biberləri doğrayıb bitirdikdən sonra bir dəstə keşnişi xırda şəkildə doğrayacağım. Artıq keşnişi də doğrayıb bitirdim. Mən yemək üçün nə lazımdırsa hamısını doğrayıb bir kənara yığdım. Kartofun əlimlə suyunu yaxşı sıxıb bir qabın içərisinə əlavə edirəm. Və rəndədən keçirdiyim Holland pendirini, doğradığım keşnişi, 2 ədəd yumurtanı, 1 çay qaşığı duz, yarım çay qaşığı istiot və 1 çay qaşığı da sarı kök əlavə edib qarışdıracağım. Yaxşı qarışdırıb bitirdikdən sonra kvadrat olan soba listinin içərisinə yağlı kağız yerləşdirib hazırladığım kartofu içərisinə əlavə edib qaşıqla hər tərəfinə yayıram. Kartofu hər tərəfinə yaxşı yayıb bitirdim. Öncədən isitdiyim 200 dərəcəli sobada yarım saatda bişirəcəm. Soğanları qovurmağa başlayıram. Soğanların üzərinə 4-5 yemək qaşığı zeytinyağı əlavə edib rəngi dəyişənə qədər qovuracağım. Artıq soğanların rəngi dəyişdi. Ət maşından keçirtdiyim toyuğun 2 ədəd sinə ətini əlavə edirəm. Toyuq əti də soğanla birlikdə qovrulduqdan sonra doğradığım biberləri də əlavə edib birlikdə yenidən qovuracağam. Yarım çay qaşığı sarı kök, yarım çay qaşığı istiot, 1 çay qaşığı duz və 1 yemək qaşığı da tomat əlavə edib qarışdırıram.
Yemeğim artık çok güzel kavruldu. Ocağın altını söndürüp hazırladığım kartofun üzerine elave edip yayıyorum her tarafına. Eti de her tarafına yaxşı yayıp bitirdim. En geniş hissedən tutup içeri doğru vururam. Her vurduğumda kağızı üstünden çekirəm. Artık burup bitirdim. Üzerine rendelediğim Holland peynirini elave edip 10-15 dakika sobaya yerleştireceğim ki Holland peyniri erisin diye. Artık Holland peyniri eridi. Sobadan çıkardım. Üzerine zövqe göre doğradığım keşişi ve xırda doğradığım kırmızı biberi səpirəm. Ve benim yemeğim artık hazırdır. Çok güzel, çok mükemmel alındı. Herkes hazırlasın. Büyükten küçüğe herkes sevecek bu yemeği. Hazırlayacak olanlara önceden nuş olsun deyirəm. Ve kanalıma hala da abone değilsinizsə abone olup ve zil sesini aktiv edin ki paylaştığım videolarda anında haberdar olun. Ve videolarımı beğenibsinizsə beğenme işaretine toxunup like edin. Ve videolarımı yaxınlarınızda paylaşın. İzlediğiniz için teşekkür ederim. Gelen videolarda görüşmek ümidiyle. Helalik, sağ olun.